Hörmətli Əminə xanım, hörmətli toplantı iştirakçıları. İlk növbədə Türkiyə Respublikasının birinci xanımı, hörmətli Əminə Erdoğana bu tədbirdə iştirak etmək üçün dəvətinə görə dərin təşəkkürümü bildirirəm. Hörmətli Əminə xanımın humanitar və sosial sahələrdə fəaliyyətini, o cümlədən hərbi münaqişələrdən əziyyət çəkən mülki şəxslərə, qadınlara və uşaqlara yardım göstərilməsi məsələlərinə verdiyi töhfəni xüsusi qeyd edir və bunu yüksək qiymətləndirirəm. Bu il yaranmasının 100-cü il dönümünü qeyd edən Türkiyə Respublikası bütün sahələrdə mühüm nailiyyətlər əldə etmiş, beynəlxalq aləmdə böyük nüfuza malik, qüdrətli dövlətdir. Qardaş Türkiyə daim sülhün və ədalətin yanında olaraq, bölgədə və dünyada sabitliyin və təhlükəsizliyin təmin olunmasına önəmli töhfə verir. Azərbaycan-Türkiyə qardaşlığı və birliyi bugün özünün ən yüksək səviyyəsindədir. Hörmətli toplantı iştirakçıları, İsrail-Fəlistin münaqişəsi zonasında gərginliyin miqyasının gündən günə genişlənməsi və daha böyük insan fəciəsinə səbəb olması ciddi narahatlıq doğurur. Ürək ağrısı ilə izlədiyimiz dözülməz insan istirabları hər birimizi dərindən sarsıdır. Bu silahlı qarşı durmadan ən çox əziyyət çəkənlərin mülki şəxslər, xüsusilə də qadınlar və uşaqlar olması olduqca üzücüdür. Hərbi əməliyyatların aparılması zamanı beynəlxalq humanitar hüquqa riayət edilməsi zəruridir. Mən həlak olanların yaxınlarına başsağlığı verir, yaralanlara tezliklə şəfa tapmasını diləyirəm. Azərbaycan hərbi əməliyyatların dərhal dayandırılması ilə bağlı çağırışları dəstəkləyir. Və son gərginliklə əlaqədar oktyabr ayında BMT Baş Assambleyasında qəbul edilmiş qətnamənin lehinə səs vermişdir. Ölkəmiz beynəlxalq hüquqa və BMT-nin müvafiq qətnamələrinə uyğun olaraq İsrail-Fəlistin münaqişəsini İki dövlət prinsipi əsasında həllinin tərəfdarıdır. 2019-cu ildən etibarən qoşulmama hərəkatına sədirliyimiz dövründə Fəlistin məsələsinə daim diqqət ayırmışıq. İnanıram ki, bu il Ramalı şəhərində ölkəmizin təmsilçilik ofisinin fəaliyyətə başlanması Azərbaycan-Fəlistin əlaqələrinin inkişafına təkan verəcəkdir. Son 10 il ərzində ölkəmiz BMT-nin Fəlistinli qaçqınlara yardım və işlərin təşkili üzrə Yaxın Şərq Agentliyi xətti ilə dəfələrlə humanitar və maliyyə yardımı göstərmişdir. Eyni zamanda Azərbaycan-Fəlistinə siyasi və maliyyə dəstəyinin cəlb edilməsi məqsədi ilə bir sıra beynəlxalq tədbirlərə ev sahibliyi etmişdir. Bunların sırasında Fəlistin dövlətinə yardım məqsədi ilə İslam Maliyyə Təhlükəsizlik Şəbəkəsinin təsis konferansı və Qüd şəhərinin inkişafına dəstək məqsədi ilə donor konferansını qeyd etmək istərdim. Azərbaycan dövlətinin verdiyi təqəyyüd əsasında Fəlistinli gənclər ölkəmizdə ali təhsil alırlar. Azərbaycan tərəfindən Fəlistində inşa ediləcək məktəb Fəlistin xalqına dəstəyimizin növbəti təzahürü olacaqdır. Geniş səlahiyyətlərə malik beynəlxalq təsisatların üzləşdiyi hazırki böhran vacib məsələlərin həllini əngəlləyir. Dərin kökləri olan bu böhran başqa bir müzakirə mövzusudur. Qeyd etmək istəyərim ki, müasir dövrdə hərbi münaqişələrin həll olunmaması böyük ölçüdə beynəlxalq hüququn selektiv şəkildə tətbiq olunmasından irəli gəlir. İkili standartlar və gərəzli yanaşma bu böhranı daha da kəskinləşməsinə şərait yaradır. İctimai rəyin çaşdırılması və beynəlxalq hüququn manipulyasiyası üçün
gərəzli media platformaları vasitəsilə yalan hekayələr yayılır. Bundan daha təhlükəlisi isə mənəvi dəyərlərdən manipulyasiya məqsədi ilə sui istifadə olunması hallarıdır. Ermənistan Azərbaycana qarşı 30 il davam edən təcavüzü nəticəsində ərazimiz işğal olunmuş, 1 milyona yaxın soydaşımız öz dədə-baba yurdlarından didərgin düşmüş, 300-dən artıq şəhər və kəndimiz darmadağın edilmiş, dini və mədəni irsimiz dağıdılmışdır. Vaxtı ilə işğal edilmiş torpaqlarımızda 67 məsciddən 65-i yerlə yeksan edilmişdir. Təəssüflə qeyd etmək istərdim ki, BMT Təhlükəsizlik Şurasının 1993-cü ildə qəbul etdiyi 4 qətnaməsi 27 il kağız üzərində qaldı. Azərbaycan 2020-ci ildə 44 günlük vətən müharibəsində torpaqlarını özü işğaldan azad etdi və bu ilin sentyabr ayında antiterror əməliyyatı ilə Ermənistan silahlı qüvvələrinin qalıqlarının mövcudluğuna və separatizmə son qoyaraq suverenliyini tam bərpa etdi. Çıxışımın sonunda vurğulamaq istərdim ki, ən çətin məqamlarda belə bəşəriyyət mərhəmət hissini itirməməlidir. Buna görə də hörmətli Əminə xanıma bu vacib tədbiri təşkil etdiyinə və dəvətinə görə bir daha dərin minnətdarlığımı bildirirəm.